Salamun alaykum hər kəsə bir də. Allah hamını kömək olsun. Mən e, bir neçə dəfə xəbər oxudum yolda. Bu heç kimi açmır, heç kim rahat deyil, hamının əksinə narahat edir. Yəni bu günlər yəni əzəli günlər yaxınlaşır. Azərbaycan da bilirsiz, hamı demək olar ki, bir çoxu çox faizi, yəni bir 2-3 faiz olar ki, müsəlman olmaz. Qalan hamısı müsəlmandır. Bu müsəlman ölkəsidir. Aməcitlərimiz bağlıdır. Mən buradan müraciət edirəm. Bir dəfə də dindarlara hörmət edirəm. Bir dəfə də bu dindarlar ki, bu şeyitlər ki, bu yəni bizlər canımızı verir, qurban verir, verməliyik də vətənmizdə. Bu qədər düzgünlük haqqında çalışırıq danışaq deyək. Nümunə olaq. İndi hamının səhvi olar. Hər kəs heç kim günahsız deyil, heç kim kimi səmələyi bilməsin. Yəni ay qınamasınlar ki, falan kəsə bax falan şey. Yox. Yəni bu dindarlar belə deyir də, nümunədir. Nəmətdir bu ölkə üçün. Bu neməti niyə incədirsiz? Niyə məscidlərə açmaq istəmirsiniz? Bu adam gedib orada radikallıq eləmir ki, bu adam gedib orada silah düzəltmir, bu adam gedib orada nə bilim başqa bir şeylər eləmir, kafirlik eləmir, dövlətinə dair can danışmır. Nə bilim, heç nə eləmir də, yəni ancaq ora gedir. Nəyə gedirlər ki, ibadətə gedirlər. Sən gedirsən, məsələn, oturursan hansısa bir vəzifə öndə, necə ki, məsələn, dövlətün üçün başlamalısan işləməyə əndə bəzilərini çıxıram da, yəni bəziləri işləmirlər, özləri də ciblərinə işlədir. Yəni biraz bura işləyəndə 5%, 5% bizə işləyəndə 95% özünə işlər, onlar heç. Yəni özlərini satmayanlar, yəni necə ki, otururlar öz kreslolarında, halal kreslolarında, cəmaatı düşünərək işini görür, məsələn mənim babalarım kimi və sairə. Biz də gedirik məscidə, ancaq ibadətdir ancaq sənə vururuq. Yəni özümüzü vururuq da, sizi vurmuruq ki. Fakt özümüzü vururuq da, İmam Hüseynə xatir, Əhli Beytə xatir. Öz mərsiyə deyib özümüzü vururuq. Hə, oxuyuruq, vururuq. Bundan sənə nə olur? Hə, ay mecsidi bağlayan. Nə olur sənə? Mən biraz məcazi dildə və bunu belə bir az sərt danışana -düz yəni, da məm. Düzə düzəyə, əyriyə də əyri deyəcəyəm. Yəni heç baxın da düz demə. Ola bilsin indi sözlərim xoşa gəlməz bəziləri, bəz nə ola bilər bəlkədən bir hansısa bir sözü fikrimi çatdıra bilmərəm. Amma üzrlü sayın. Bir xəbər oxudum. Deyir ki, yəni e, müsəlmanların vəzifəsi odur ki, karantin qaydalarına riayət etməlidirlər və müsəlmanın vəzifəsi odur ki, başqa müsəlmanları da yol xumaqdan və s. və əlahi bu, bu, bu şeylərdən qorumaq. Bəli, düzdür. Düzdür. Bəs və sizin vəzifəniz nədir? Müsəlmanların milləti incitməyək, yoxsa nə? Bu cəmaатdan nə istəyirsiz? Daha 7 aydır biz xırdədə yığılmışıq. Hə? Elə bil bunlar bizim ərimiz olub, biz bunların arvadı. Nə məsələdir? Daha çəsf salırsınız. Ola bilər. Yəni bu boyda milləti, yəni bu qədər incitmək olar. Maska düz, maska aldıq. Maska taxdıq. Nə gələr. Vədanı yalandı. Hə. Marketa girirsən, maska, maska tax. Küçədə heç maska istəyən yoxdur. Marketa girirsən, maska tax. Avtobusa gedirsən, maska tax, yoxsa 100 manat cərimə. Bu cərimələrin pulu hara gedir? Naysə açdınız bəlkə, bəlkə bu maska zavodunu açdınız o pulla, bəlkə nə bilməm, nə açdınız. Ha hə, biz maska geyinən bilirsiniz, bəziləri maska geyinəndə ümumiylə üzü onun maskadır. Yəni onlar bəz ki bəlkə də istəyir cəmaatdə elə olsun, yəni bu belə deyil. Yəni Naysə söhbətdən kənara çıxmayım. Sonram kimisə incidərəm sözlərimlə. Əhlibeyt ölkəsiyik. Əhlibeyt sevər insanlar yaşayır bu ölkədə, düzdür? O xəbərdə yazılıb. Yəni mən deməyim odur ki, lazım deyil. Biz biz nəyisə o yox. Yəni heç kim, yəni siyasət lazımdır. Mən demirəm siyasət lazım deyil. Normal danış, yəni münasibət lazımdır. Biz istəyirik ki, bizlə dövlət normal münasibət edəsin ki, yəni o bəziləri, bütün dövləti demirəm, yəni dövlətçilərinin bəzilərini deyirəm ki, hansı ki, briefinq eləyir, nə bilərəm, təbib, nə bilərəm, nə, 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 nəyisə. Yəni bizlə normal münasibət edəsinlər və bizi başa düşsünlər. Bizi başa düşmək lazımdır ancaq. Yəni artıq nə isə hərəkət etməyə, biz başqa heç kimi incitmirik, heç kimə etmərik. Nə burda nə problem var, mən bilmirəm. Bəlkə də kimlərsə, nəsə burda siyasətlə problem var. Yəni o problemin qurbanı biz olmalı deyilik. Başa düşürsünüz? Bu sərhədlər açılmalıdır, məscidlər açılmalıdır, cəmaət işləməlidir. Yo, 5-6 nəfər bir yerə yığılmasın. Evin içində bəlkə biri 8 nəfərdən ibarətdir. Hə? Deməli, ikisi ayrı gəzməlidir. Ana ilə ata ayrı gəzməlidir, uşaqlar ayrı, yoxsa necə olmalıdı bu? Onlardan da qabaq deyirdiniz ki, 5 nəfər, 1 4 nəfər də artıq bir yerə yığılma olmaz. İndi mən məsələn 5 nəfərlik ailəyəm, ha? Hə? İndi mən özüm ayrı getməliyəm, uşaqlar ayrı. Bu nə ponyatqadır yə bu? Bu nə anlayışdır yə bu? Mənə çatmır bu. Yaxşı, yenə çıxmayım o yan bu yana. Çəlinsə sizə ad 1 məsəl çək. Məudu yox, o böyük bir məsəl çəkəm. <laughs> Heydər Məcidəndən danışmaq istəyirəm. Cənab prezidentimizin əmri ilə tikilib. Hamı da bilir. Yəni adı da e, keçmiş mərhum prezidentimizin adındadır. Bu məscidin cənab prezidentin tikdirdiyi məscidin azanının səsini kimlərsə kəsir. Kimlərsə o ərazidə yaşayanlar, bir neçə nəfər də daha bilmirəm. Narahat olursa, hər saat məsələn 4-də, 5-də, nə bilim, neçədə indi vaxtdan asılıdır. İndi 7-dən indi hava hə varsa qışda, yayda indi fəsilləri nəzərə alaraq saatları deyirəm. Narahat olur azan səsinə. Ay, azan sənin bel vuqursun. Ay azan vursun səni. Ədə sənin sənin sən heç meydüvi azan oxunmasın heç. Sən is meydündə nə bilim heç meyd namazı qılınmasın. Ay sən nə düşmənçilik edirsən Allah mənalar. Sən kimsən ha? Hə? kimsənsə. Bular özlərini nə sayırlar, nədilər? Vallah. Gör nə qədər bular özlərində hünər hünər sahibi sayırlar gözlərini Allahın azanının səsinə kəsmək istəyirlər. Cənab <laughs> prezident, sənə, sənə səs danıram. İnşallah bundan bir tədbir görərsən, ümid edirəm. İnşallah ki, inşallah ki, belə bir qanunsuzluq eləmək istəyənlər, yəni bilirəm ki, yəqin ki, bilmirsiniz siz, bir söz buna imkan vermərsiz, çünki həm də siz tikdirmisiniz bu məscidi. Yəni bunun da cəzası olmalıdır. Belə olmaz. Ha, bir də şey Mən bir şey mə, o da xəbər oxumuşdum. Bilmirəm dəy düzdür yoxsa səhvdir. Yəni xəbərdir deyə oxudum mən də. Orda deyilir ki, hətta o dindarlar ki, paylaşdılar, hər ev bir əzam əzizisə deyir, bir Hüseyniyədir. Mən də paylaşmışam onu. Yəni əlbəttə ki, elədir, həmişə belədir. Yəni yəni fərqi yoxdur məhərrəmlikdir yoxsa məhərrəmlik deyil. Yəni bizim mənim də evim hətta Qurban'dır. Yəni, qurbandır da İmam Hüseynə. Qurbandır başə düşürsüz. Ha hə, sizin iki də qurban olmalıdı, amma olmur. İndi inşallah olar. Kimə üzünə aparır ki? Sizdən aparasız. Qafamıza can evdə hazırdı. İnşallah sizinkilər də hazır olar. Nəysə. Bu yadımdan çıxıb il təxminlə bu hijab aksiyalarından sonra idi mən bilərirəm. Ə, qərar verildi. Mən, mənim də rəhmətə gedənim var idi. Mən evdə yox idim. Tsaskov uzad gəlmişdi evimin qabağında. Ya Usen, ya Bəlfəz, ya Əli, 3-4 dənə bayraq var idi. Hə, götürdülər onu. Zeyn vurdu mənə ki, "Bəs fəxridir danışan?" dedim, "Bəli, fəxridir." Qardaş, evin qabağındayıq. İndi o adam rəhmətə getdi. Yəni içki içdi, nə oldusa, deyəsən içkidən getdi. <laughs> kəfli getdi, kəf ilə getdi. Hə. Həmin o Tsaskov. İndi demirəm də, haran o Tsaskov da nə idi? O, o heç, məndə qalsın. Hə, gəldi, çıxdı, e, birdən vali, e, ailəsi eşidər, yanı yəni pis olar, ona görə demirəm, yoxsa belə deyərəm. İndi rəhmətəcəib. Nə isə. E, çıx dedi, dedi ki, bəs bunları çıxartmaq lazımdır. Gəl bunu təcili çıxart. Dədim ki, mən çıxarda bilmərəm, mən məclistəyəm, mənim rəhmətə gedənim var. Əgər belə istəyirsənsə, özün çıxart. Dedi, yuxarıda da axı, mən onu necə çıxardım? Dədim, çox sonra bacarırsan, sadə çıxdırmaq məğ. Durmaşsa çıx, çıxart funla. Əsəbləşdirmişdim mən. Dedi, bəs hara qoyum çıxardımdan sonra? Dədim, ata yerə. Yanı sanda qalmasın da, da o da sənə layiqdiz sırt onu gördü tulladı həyətimə. Gələndə görürəm ki, qış idi. Su, yağış, nə bilim. Adam oturub ağlayırdı ancaq belə şeyləri görüb. Nəysə bu, vallahi bu bayrağı sən enirdin ki. Və bu, bu sualma çox məmarlı idi ki, bu bayraq Ya Hüseyn. Babı deyirəm, Ya Hüseyn. Neynədim sənə? Ya bəlfəz, banı endirəm sənə. Ya Ali. Baş va daş düşürür. <laughs> Nə bilim vallahi. <laughs> belə vallahi adam baxır ki, belə adi şeylərdə amma belə bir problem eləyirlər. Adam adam deyir, tezədə həyatı qutarsan çıxsın, getsə, yəni belə şeyləri görməsən. Bunlar zəhmət olmasa, cənab prezident. Mən bunları bulara dedim, amma sizə səsənirəm indi. Çox xahiş edirəm sizdən cənab prezident. Nə ola? Xahiş edirəm səndən. Yenidən deyirəm, bir bir ya elə bir ki, yaxın adamınla, bəlkə də yaxınmla, bilmirəm. Ya elə bir ki, yaxın adamınla. Xahiş edirəm səndən. Çox xahiş edirəm səndən. Bu barədə də bir dənə bir məsləhət eləyin. Bu şeyləri yəni icazə versə, bu cəmiət rahat yaşasın da. Nə heç bir Amerika da, Hollandiya da, orada, burada heç yanda belə şey yoxdur. Bir də bizdədir. Yaxşı. Allah razı olsun. Bundan da keçək. Bu 7 aydır karantindir. 7 aydır biz əziyyət çəkirik. 7 aydır əlinin bəlinin başına və onunla elə idi. İndi lap-vapşı vop, əlinin o məsəl deyirlər də əlini, əlinin bəlinin əlini başına, bəlinin əlinin başına. Yəni onları da tapmaq olmaz ki, bir şey eləyəsən də, məsələn. İndi heç kim tapa bilmir. İndi bu cəmiyyət 7 aydır. İndi tutaq ki, karantinlə elə bilirsiniz, karantin qurtardı, səs o, so, hər şey düzələcək. Yox. Heç bir şey. Bu qədər borclar yığılıb, bu qədər şey. Bunlar birdən-birə düzələn deyil. Çox zülüm olacaq. Çox zülüm çəkərik biz də. Hələ zülüm də olacaq. İnşallah bu karantini ləğv eləyin. Çox xahiş edirik sizdən. Bu cəmiyyət bezi bayağa qalxmamır. Belə yola gəlin də. Yəni insanlar görək bir-birini başa düşsün. Biz bu ölkənin vətəndaşlarıyıq. Biz bizə bu ölkədə niyə əzab, əziyyət verin? Başa düşürəm, yavaş-yavaş açırsınız. Yavaş-yavaş açılmalıdır ki, cəmaət birdən-birə sevinməsin, sürpriz olar olaraq. <laughs> Sərhədləri açın. Nəysə. Ha, hə, bir də ki, bu üçüncü dalğa deyirsiz, gəlir. Nə bilmən, nə gəlir, nə gəlir. Vay, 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 vay. Elə bir ki, astroloqdurlar bunlar dridan şey meteori, mehtari yetti, meteor yetti nə də ondan keçir. Nəsə altı da yadımdan çıxdı. Ondan keçir. Bunlar bunu şeyinlə görüblər ki, bu gəlir. Ehtiyatlı ol. Hər an tuşa bilər. Və özünüzü niyə güldürüb ələ saldırırsınız? Üçüncü dalğa gəlir, sənin üçün gəlsin. Allah o bəlanı sənə göndərsin. Hələ kimə göndərir, kim deyir elə bunu, kim istəyir elə onlara göndərsin. Amin atsal çəkəndə bu cəmaaddan. Nə istəyirsiz? Oturmuşuqda sakit. Kimdən işimiz var? Mənə lazımdı çıxım belə danışım, ya nə isə deyim, keyfimi pozum. Görürəm ki, kimsi orada zülm çəkir, dözə bilməyib burda danışım, ha, hə? mənə lazımdı. Mən hə, bayaq biri girib dükana çörəyə 10 köpük borcdu qalır. 10 köpük borcdu qalır. Bu adamın 50 köpüyü cibində yoxdu. Yazıqdır. A belə eləməyin də, cəmaət pis gündədir, olmur he belə bu. A bu cəmaət də ödəyə bilmir axı. Yaxşı, mənim nəyimsə var, sabah apardım, satdım. A bu yetimin heç nə yoxdur, bir dən evi var. Evin də qiyməti eləs 20 min lab. O 20 minə satdı onu, geyib bir dənə 06 alıb içində yatacaq. Nə eynəcəyik? Neynəsində bu insan? Ya kirayə qalsın, kirayələrin pulu yığılıb, heç kim verə bilmir. A, bir az başa düşün də bu insanları. Ayğırışdırın hə, da, daha bunu yığışdırın. Üz hə, biz başa düşürük, eşsə. Si. Artıq biz sizi çox gözəl başa düşürük. Siz də başa düşün ki, biz sizi artıq başa düşürük. Görürük, artıq gizləyəcəyinə yoxdur. Çox xahiş edirəm. Çox. Bu sözlərimi dedim. Allah inşallah sahibinə çatdırar, inşallah xeyirə çalır. Cənab prezident. Sizdən artıq dərəcədə xahiş edirəm. Allah sizə ömür versin inşallah. Allah köməyiniz olsun. Allah balalarınızı saxlasın. Valla biz çox pis vəziyyətdəyik cənab prezident. Artıq insanların dözüm dözməyə taqətləri qalmayıb. Valla keçən dəfə aqressiv danışdım. 2 dəfə aqressiv danışmışam. Biraz yaxşı şeylər görməmişəm ki, məni o bir vətənpərvər kimi, bir ölkəsinin, millətinin səbəbən insan kimi çox pis təsir eliyib deyəm mən aqressiv danışdım. İndi isə dedim bu dəfə bu aqressivliyi yığışdırım, biraz normal danışım ki, biraz gülərüz danışım, bəlkə bəlkə biraz tez düzənləşdirərik işlərimiz. Çox xahiş edirəm sizdən. Vallah bütün ofislər bağlı, bütün iş yerləri bağlı, turizmlər bağlı. Bu ölkəyə hardan xeyir gəlsin? Bu ölkədə aborod yoxdur. Nə yiyirik, tulluyuruq? Nə alırıq? istifadə olundu, tullanır. Gələn gəlmir. Nə adam gəlir bura pul tökür ölkəyə, nə? Heç nə yoxdur da siz bizdən yaxşı bilirsiniz. Çox xahiş edirəm sizdən. Allah köməyiniz olsun. Bizə də kömək eləyin siz. İnşallah vasitəcə buyurub Allah sizi bu ölkə üçün inşallah sizdə vasitəvüzə əsir gəlməyin, köməyinizə əsir gəlməyin. Allah razı olsun, çox sağ olun. Dinlədiz məni. Allah köməyiniz olsun. Salamat olun. Bir şey də deyim. Bu əvvəl e, içəri kimsə düşürdü e, türməyə. Məsələn, onun üçün deyirdilər ki, Allah qapı vaçsın. İndi isə mən hamı üçün deyirəm ki, inşallah, mən arzu edirəm ki, Allah hamımızın qapısını açsın. Allah bizə bu karantindən qutarsın inşallah.